Salam dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir. Bu gün sizlərə Xırdalan şəhərində Avparkın düz yanında yolla arası 5 metr məsafəsi olan 4 otaqlı 2 mərtəbəli həyət evi çəkib sizə təqdim edirəm. Evimizin həyətinə rahat maşın girir. Yəni bu hissələr düzəldiləcək. Bax, bu pilləkən də düzəldiləcək. Yəni son tamamlanma işləri qalıb. Bax burada eyvan məhəccəri qoyulacaq. Keçi evimizin içinə. Bu bizim evimizin xoludur. Xırdalan şəhərində Ağparkın düz yanında marşrut yoluna 5 metr məsafəsi olan 4 otaqdan ibarət 2 mərtəbəli həyət evi. Evimizin qonaq otağıdır. Qonaq otağının pəncərəsi öz həyətinə baxır. Tam təmir kombi işləri çəkilir. Xırda işlər qalıb, onlar da düzəldilib, alıcılarımıza tam təmirlə təhvil veriləcək. Ha, burada belə bir mətbəxdir. Bu da ki, birinci mərtəbə olan hamamla ayağı yolsu. Tam təmir qeyd etmək kimi. Pilləkən atdığı vurulacaq. Qalxaq evimizin ikinci mərtəbəsinə. Belə bir ikinci mərtəbə. Bu da evimizin ikinci mərtəbəsi. Pilləkən baş tərəfində yenə hamamla ayaq yolsudur. Qaz, su, işıq daimidir. Burada bir otaq, yataq otağı. Bu da ki ikinci otaq və sonuncu otağımız. Buradan da eyvana çıxış var. Qiymət 78 min manat. Kim alsa Allah xeyir versin.